Dəyərli şair Qəzəlxan Gülqardaş Zülfüqarlı poeziyasından bir yarğaq. Ağlın olsa söz mülkündən qönçə çiçək dərəcəksən. El içində izzət tapıb təsirini görəcəksən. Cilvəsi ilə cəlb eyləyib aldatmasın dünya səni. Düşüb şeytan tələsinə cahil ömür sürəcəksən. Savabların puça çıxar, getmə şəhvət arxasıca, getsən əgər günahların girdabına düşəcəksən. Qoyma fürsət əldən çıxa, axirətə azuqə yığ, savab, günah, hər nədirsə yürüməyini dürəcəksən. Zülfüqara bir qulaq as, yersiz yerə qəzəblənmə, həm şəhvətin, həm qəzəbin cavabını verəcəksən. Həm şəhvətin, həm qəzəbin cavabını verəcəksən.